Vətən müharibəsi zamanı şəhid olanların ailələrinin, qazilərin aktiv məşğulluq proqramları çərçivəsində də sosial dəstəy ilə təmin olunması üçün mühüm işlər görülür. Həmin kateqoriyadan olan 2000 şəxs artıq məşğulluq proqramlarına cəlb edilib. Müharibədən sonrakı dövrdə bu kateqoriyalardan olan 1700-dən çox şəxs növbədən kənar olmaqla özünə məşğulluq proqramına cəlb olunub. Onlardan 900 -cü. Şəhid ailələrinin üzvləridir. Proqrama cəlb olunanların istəkləri və əmək bacarıqları nəzərə alınaraq, seçdikləri iqtisadi fəaliyyət növləri üzrə kiçik təsərrüfat və müəssisələrini qurmaları üçün qısa müddətdə aktivlərlə təmin olunur. Eyni zamanda, şəhid ailəsi üzvləri və qazilərdən ibarət 300 şəxsin məşğulluq məsələləri operativ şəkildə həll olunub, onlar ödənişli ictimai işlər və əmək haqqlarının bir hissəsinin birgə maliyyələşdirilməsi proqramları çərçivəsində işlə təmin ediliblər. Xatırladaq ki, ümumilikdə 2021-ci ildə 16 min şəxs özünün məşğulluq proqramına cəlb ediləcək.